Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Salam aleykum. Salam aleykum. Necəsiz? Sağ olun. Nə tər? Yaxşılıq. Nə söhüşdət bizim aləmin batırımız. Siz səs oğlusunuz, nə bilmirsiniz? Ya, orada mən səs oğlusunuz. Siz saxtakarsınız, nə? Saxtakar deyiləm. Bəli, bax, mən sizə deyirəm ki, siz saxtakarsınız. Siz mənim haqqımı yeysiniz. Mən sənə haqqı yeməmişim. Və bu haqqı sizin burnunuzdan gətirəm. Gətirilməz. Deyirəm ki, gətirilməz. Siz saxtakarsınız. Mən saxtakar deyiləm. Siz saxtakarsınız. Bugün Qaraçul yeni günəş sakinlərinin səsini oğurlamışsınız. Oğurlamamışsınız. Və siz əqidənizi satmışsınız. Siz əqidənizi satmışsınız etibar mənim. Mən xalqın səsini almışam, sənə səs verməyib. Və necə videolara niyə cavab vermirsiniz? Videolara niyə cavab vermirsiniz? Mənə cavab verməliyəm sən. Siz saxtakarsınız. Siz Fərəc Quliyevdən də hörmətsiz adamsınız. Başa düşdünüz? Siz səs oğrususunuz. Sizin əgər bir az vicdanınız olsaydı mənim haqqımı yeməzdiniz. Siz bugün mənim haqqımı yeyirsiniz. O səslərin hamısı halal. Siz mənim haqqımı yeyirsiniz. Siz mənim haqqımı yeyirsiniz. Niyə cavab vermirsiniz? Mən bir-bir videoları çıxardıram. Kimə şikayət edir? Saxtakarlardan saxtakara sizə şikayət edir. Harda saxtakarlıq olsa mən sizə bir-bir videoları göstərməyəcəm. Etiraf edirsiniz. Mən halal səslərimdir, mehman. Siz halal səs qazanmışsınız. İki səsdən qazanmışsınız. 317 yağış. Sən deyin də zəhmət olmasın. Amma siz orada ora qoymayın. Deyin ki, etibar 48. Kameraya tutun ki, sabahları etibar 49 gələndə mən subut edə bilim ki, 48 deyin. 48 oldu etibar. 48. Nə yaxşı, o çox getdi. 2 dənə 71, 72, 73, 74. Mehmanda nə qədər oldu? 74. Eğmen 95, etibar 65, acı 0, içme 0. Etibar 2, Abdullah 0, Mehman 51, Orhan 4. Dedikləriniz rəqəmlər tam saxtadır. Saxtadır da, bəlbəttə siz saxta yoluna seçirsiniz. Siz deyənlərin hamısı. Siz saxta yoluna seçirsiniz, etibar mənim. Siz yanınıza gəlməmişsiniz. Yox, siz mənim yanıma gələ də bilməzsiniz axı. Siz saxtakarsınız. Siz əqidənizi satmışsınız. Siz bu qədər kitab oxumusunuz. Özünüzü təhsil eksperti qoymusunuz. Amma siz təhsilin... Mən yenə də təhsil ekspertiyəm. Siz təhsilin üz qarasısınız. Əqidəm də marifçiyəm. Siz əqidənizi satmışsınız. Sizin onu bazını... get cavab ver. Orada hə. Videoda bacımın bülletin atmaq sözləri. Görsənmir? Yox. Sosial şəbəkələrdə paylaşın. Yox. Siz seçkini pozmağa xidmət eləmişsiniz. Söhbət ondadır ki, Etibar Əliyevin doğmaca bacısı Asiya Heydərova da müəllimədir. Və Asiya Heydərova həm də 26 saylı Sabuncu 1-ci dairəsinin 9 saylı məntəqənin sədr müavinidir. Və Etibar Əliyevin bacısını 9 fevral seçkilərində cinayət üstündə yaxaladılar. Vallahi harda yazılıbsa çəkiliş olmaz. Onu göstərim, mən deyandırım. Deyil, getdi. Başladı. Ses var. Sen o boyu deli. Dayaktan parmağa da bakmışsın. Nə oldu? Parmağa baxın. Başa üstü sizdən deputat olmayacaq. 5 il mən sizi güdəcəm. Mən elə bildim siz əqidəli şəxsiniz, amma siz əqidənizi satsınız. Siz dostluğunuzu satsınız. Hamını satdınız. Dostlarımızı satsınız bizim mandata görə. Əqidənizi satsınız bir mandata görə. Ha, söhbət eləyin. Siz utanmırsınız. Utanmırsınız mənim haqqımı yemisiniz. Hə? Mənim utanmırsınız etibar müəllim. Ay özün utan yerə. Siz mənim haqqımı yemisiniz. Siz əxlaqsız da sizsiniz. Əxlaqsız sən. Siz saxtakarsınız, səs oğrusunuz. Siz səs oğrusunuz. Siz bu seçkilərdə səs oğrulamısınız və əqidənizi seçkilərinizi satmışsınız. Dostlarınızı satmışsınız. Hamı sizdən imtina eləyir. Hamı sizdən imtina eləyir.
5 il mən sizi güdəcəm. Siz rahat oturamayacaqsınız. Yox, siz utanırsınız heç olmaz. Deyin, utanıram mən. Sən nə istəyirsən məndən? Mən deyirəm ki, mənim haqqımı yeməyin. Sənin haqqınız yoxdur orada. Mənim haqqımı yeməyin. Yeni Qaraçuna, yeni günəşi təmsil etməyə haqqınız yoxdur. Sizin var, saxtakar, dostlarınızı satan. Küçə adamsın. Ha? Siz də küçə adamısınız. Bilsin niyə küçə adam? Çünki siz də saxtakar, sizin bacınız da saxtakardır. Bacı mənim işin olmaz. Nə bacınız da işin olmaz? Xalqı səsdə oğlamaq bacıya nə dəxilisi var? Əziz dostlar, gördüyünüz kimi mənim haqqımı yiyən o saxtakarın üzünə hər şey dedim. O dostlarını satıb, o əqidəsini satıb bir mandata görə. Bir mandata görə adam özünü hörmətdən salıb. Çünki mənim haqqımı yiyib və mənim hesabıma bugün Milli Məclisə təyin olunub.